Emras'ın sözünü tekrar edeyim, ne olar ki tekrar eləsəm? Emras lənətullahi aleyh, Muaviyənin hiləgəri hər ikisinə şədid lənət olsun bu gecələrdə. Bilirsiniz də, qərarı almışdı o üç nəfər xavaric, nəhribanda ayrıldılar, əhd bağladılar bir-birləri ilə. Biri gedəcək Kufəyə, biri gedəcək Şama, biri gedəcək Misrə. Misirdəki Emrası öldürəcək. Şamdakı Muaviyəni öldürəcək, Kufədəki də həmən o, Əbdürrəhman İbn-i Müncəm Əl-Muradi lənətullahi əleyh, Kufədə də Əli əleyhissalatu vəsəlamı qətlə yetirəcək, şəhid eləyəcək ki, Əmras sübh namazına gəlməmişdi məccidə, Muaviyə çiynindən yaralanır, qalacaya cızır bıçaq tuturlar, Əmir əl-Müminindəki qəziyyəsi məlumdur. Əmras, həmən o Əmras deyir ki, hansını çox istəyirsən bu sahabələrdən? Belə sahabın var sənin yarısı. Hansını çox istəyirsən? Kimi çox istəyirsən? Bunlar yazılıb, kitablar təsdiq edir. Sənin mənim kitabım yazdığı sözlər döyür ki, gəlsinlər bu günləri desinlər, özlərindən söz çıxardırlar. Bunu bütün kitablar yazır. Dedi, kimi çox istəyirsən, ya Rəsulallah, bu sahabələrin içindən. Peyğəmbər dedi, Səlmanı çox istəyirəm, Səlmana cənnət müştaqd. Əbazəri çox istəyirəm, onun dilindən yalan çıxmaz. Əmmarı çox istəyirəm, əgər haqq hamısı bir, haqqdan hamı üz döndərsə, Əmmar haqqın yanında dayanacaq. Bilalı çox istəyirəm, Xüzeyfəni çox istəyirəm. Xubabı çox istəyirəm. Xubabın üstünə İslamı qəbul eləyənlə, onlar deyə axıra qədər sabit qaldılar. Xubabın üstünə yandırıcı listiləri qoydular, dəmir listiləri qoydular. Bax, sinəsi pörtdü. Sinəsi pörtdü əməlli başdı. Qoydular üstünə ki, dön Peyğəmbərdən dönmədi. Dedi, bunları çox istəyirəm. Əmras dedi, ya Rəsulallah, baxıram bayaqdan saydın Səlmanı, Əbazəri, Miqdadı, Əmmarı, Hüzeyfəni, Xubabı, Əlinin adını çəkmədin, ya Rəsulallah. Dedi, ay Əmras, sən nə danışırsan, adam özünü çox istəyirsən, sualım verər, Əli mənim özümdür, öz canımdır, sən özünü mənim özümdən soruşursan. Sən məni məndən soruşursan ki, Əliyini istəyirsən. Kaş bütün müsəlmanlar bu hədisi eşitdi, bax. Ya Əli, mən qətələkə qətələni. Əli, səni öldürən məni öldürüb. Mən əbğəzəkə fəqət əbğəzəni. Peyğəmbər deyir, sənə qəzəblənəm, mənə qəzəblənəm. Əli, fəmən səbbəkə səbbəni, fəqət səbbəni. Səni söyən məni söyür. Ləənəkə minni, çünki sən məndənsən, kənəfsi. Canım kimi, ruhu kəmin ruhi, ruhum mənim ruhumdur və tinətü kəmin tinəti, sənin tinətün mənim tinətindir. Sənlə mən bir dənə nur idiq, ya Əmir əl-Müminin, ya Əli, Peyğəmbər deyir, gəldik, ayrıldıq Əbdülmüttəlibdən, sənin nurun keçdi Əbu Talibin bədəninə, mənim nurum keçdi Əbdullahın bədəninə. Bilirsiniz, möhtərəmlər, bu gecə getmək lazımdır bir Kufə tərəfə. Kufəyə getmək lazımdır bu gecə, xəyalla gedəsən Kufəyə, nə qovğa var, bu gecənin sabahına gedəsən. Ümmü Külsümün evində səhər o başdana gəlmişdi, imsaka gəlmişdi, qızı Ümmü Külsümün evində idi. Deyir, baxıram atama, çıxır bayra, çıxır bir gün, baxır, aya baxır, səmaya baxır, bir sözlər deyir, mən başa düşmürəm. Bəzi sözlər işlədir, səmaya baxır, deyir, haradasan, ey, Əlinin arzularını gerçəkləşdirən, deyir, təzdən yenə qayıdır, otur içər. Süfrə açmışdım, duz var idi, süd var idi, bir də arpa çörəyi var idi o başdana. Dedi, qızım, görmüsən heç aton Əli üç dənə təamla yemək yesin? Deyir, gəldim, tez duzu götürdüm ki, heç olmasa südlə çörək qalsın. Ya Əmir əl-Müminin, dedi, südü götür, çörəklə duz qalsın. Götürdü çörəklə, o başdanın elədi. O başdanın elədi. Avamızdır ya, bizim avamızdır, bizim rəhbərimizdir. Biz bu kişinin vilayətinin altında olanlar, elə ki, çıxdı bayraq,
Həyətdə nə qədər heyvan var idi. Cücələr, toyuqlar, qazlar. Hamısı gəldilər dimdikləri ilə tutdular. Əli əleyhissalamın əbasından, yəni getmə. Hara gedirsin, getmə. Əmir Əl-Möminin baxdı bunlara, bir cümlə işte. Dedi, siz nə başa düşəsiniz ki, bir qaranquş ola, balası yuvada ola. Qaranquş da yem tapar. Balalarını yedizdirməkdən ötürü, yuvasına necə qaçar o uçar qaranquş ki, getsin balalarını yedizdirsin. Necə həvəslə, şövqlə qaçar. Siz nə biləsiniz ki, mən indi o haldasın. Gəldi, diyandı qapının ağzında. Qapını açsın, qapı açılmır. Təkvini iradələrdir bunlar. Qapı açılmır. Əmir Əl-Möminin çıxartdı qapını, yerindən qoydu, çıxdı bayraq. Gəldi məhcidə, çıxdı minarənin başına, başladı azam verməyə. Yəni, Kufə! Axırıncı səsimi də eşidirsiniz mənim. Day, axırıncı azanımdır mənim. Bundan o yana azan olmayacaq. Bu mənim axırıncı əzanımdır. Və ondan sonra gəldi məhcidə. Daxil oldu məhcidin içinə ki, İbn-i Mülcəm də oradaydı. Getdi, diyandı mehrabında, başladı namazına. Elə ki, rükəti başladı. Birinci rükəti bitirdi ki, düşsün ta inki səcdələrə, səcdədən qalxanda zərbəti vurdu İbn-i Mülcəm başına. O zərbət ki, 1000 dirhəm pul vermişdi qız ona, zəhər sürtmüşdü. Elə ki, dəydi başına həmən o xəncər, birinci söz ki, ağzından xıbabı çıxdı. Fuztu və Rəbbil Kəbə. Kəbənin Rəbbini and olsun, mən feyzə çatdım. Mən Zəhra ölənlə ölmüşdüm. Mən feyzə çatdım. Ələ lənətullah. Ələl qovməzə.